Rusiyanın Wagner qrupu ilə Müdafiə Nazirliyi arasındakı mübahisə ilk dəfə görünməmiş həddə çatıb. Son 48 saat ərzində cəbhənin bir çox hissələrində, o cümlədən bir neçə aydır nisbətən sakit olan bölgələrdə nizami ordu qüvvələri ilə muzdular arasında döyüşlər xeyli intensivləşib. Bu barədə Böyük Britaniya Müdafiə Nazirliyinin Kəşfiyyat Xidməti məlumat yayıb. Xatırladaq ki, iyunun 4-də Baxmut yaxınlığında Wagner silahlıları ilə ordu bölmələri arasında döyüş olub. Özəl hərbi şirkətin rəhbəri Yevgeni Prigojin Rusiya silahlı qüvvələrinin Wagner birləşmələrinə qarşı qəsdən öldürücü güc tətbiq etdiyini iddia edib. Britaniya kəşfiyyatı ehtimal edir ki, məhz bu toqquşmadan sonra Wagner Rusiya ordusunun briqada komandirini saxlayıb.